Xalq artisti Ramiz Məlikin vəziyyəti ağırdır. Bu barədə Lentaza aktyorun qızı məlumat verib. Bildirib ki, atası telefonla danışa bilmir, özünü pis hiss edir. Aktyor artıq xəstəxanadan evə gətirilib. Onun xəstəliyinin nə olduğu barədə ailəsi məlumat vermək istəməsə də, bildirilib ki, hələlik aktyorla Mədəniyyət Nazirliyindən maraqlanan olmayıb. İşlədiyi teatrdan zəng edib halını soruşdular. Başqa heç kim maraqlanmayıb, deyə qızı bildirib.